Hər vaxtınız xeyir olsun, əziz futbol sevərlər. Bir həftə sonra yenidən dumanlar bir ön verilişi efirdədir və əlbəttə ki, biz yenidən İngiltərə Premier Ligasından danışacağıq. İngiltərə Premier Ligasında artıq 6 tur oynanılıb və bu tur xüsusilə maraqlı oldu. Çünki bu tura qədər məğlub olmayan bəzi komandalar uduzdular. Eləcə də Brentford-Liverpool maçı diqqət mərkəzində idi ki, bu maçda 6 gol vuruldu, lakin tərəflər bir xalla kifayətləndi. Həmçinin Jamie Vardy bu tura damğa vurdu, 3 gol vurdu, birini öz qapısına, ikisini rəqibin qapısına. Burnley ilə maçda Leicester City yalnız məğlubiyyətdən xilas ola bildi. Görüş 2-2 hesab ilə yekunlaşdı. Həmçinin də əlbəttə ki, digər mövzular da var ki, bütün bunlar ətrafında biz yaxın 50 dəqiqə ərzində qonaqlarımızla birlikdə söhbət edəcəyik. Bugünkü qonaqlarım isə daimi qonaqlardır əlbəttə ki. Sərdar Cabarov, xoş gəlmisən. Təşəkkür edirəm Tərlan, çox sağ ol. Eləcə də Əkbər Ağazadə, sən də xoş gəlmisən. Xoş gördük. Ümumi fikrinizi öyrənim əvvəlcə. İstərdim tur barəsində siz də bəzi sözlər deyəsiniz, sonra başlayaq. Əslində 6-cı tur, belə deyim Tərlan, çox maraqlı bir qarşılaşmalara şahid oldu. Həm Manchester City, Chelsea, yəni estafeti belə deyə, hər iki komanda aldı. Çox maraqlı bir qarşılaşma oldu. Həmçinin ən maraqlı, təbii ki, bazar günü şimali London derbisi oldu ki, yəni bu iki rəqib arasındakı yəni prinsipiallıq bütün yəni dumanlı Albion sevənlərə bəllidir. Həmçinin digər qarşılaşmalarda vardı ki, heç də bu oyunlarda düzdür, ola bilər ad olaraq aşağı olsun, amma oyun keyfiyyəti olaraq heç də geridə qalmayan Liverpool və debütant Brentford komandasının qarşılaşması oldu ki, yəni möhtəşəm bir qarşılaşma oldu, turun ən yaxşılarından oldu. Düzdür, bəzi komandalar var ki, hələ də möhkəmlənə bilmirlər. Yəni, Premier Liga səviyyəsində deyirlər, yəni, Norwich çox təəssüf olsun ki, yəni, hər zaman özündə qeyd edirsən ki, bu komanda artıq lift rolunu oynayır. Premier Liga heç hazır deyil. Yəni, mənə görə bu il, ötən ilki Sheffield United sanki xatırladır. Hətta ondan da məncə daha aşağı səviyyədədir və digər maraqlı oyunlar haqqında yəqin qarşıdakı dəqiqələr danışır. Əkbər, Brighton'ın lider olmaq imkanı var idi, amma onlar London səfərində, Selhurst Park'da bunu dəyərləndirə bilmədilər. Bu fakt da var və sənin fikirlərin önəmli. Turun ən maraqlı oyunu təbii ki, Chelsea-Manchester City arasında oldu. Turun mərkəzi maçı idi, son çempionlar qarşısında finalçılar arasında olan maçı idi. Digər tərəfdə Şimali London derbisi var idi, digər tərəfdə Brentford-Liverpool maçı var idi, tam bir drama və az öncə özünü qeyd etdin, Crystal Palace Brighton maçı var ki, Brighton üçün bu liderliyi yüksəlmə şansı o baxımından maraqlı idi, amma bacarmadılar və bu da maraqlı bir derbi sayılır. Crystal Palace Brighton arasında bir M23 derbisi adlandırır, belə bir şey, o məsafəyə səsandı, Londonla Brighton arasında olan bir təpənin adından götürüb səfərməcə. Biri İngiltərənin cənabını təmsil edir, digəri Londonun cənabını və arada sanki bir təpə var, ona əsasən belə bir ad alıb səhv eləmirəmsə. Və Brentford'da belə bir maraqı, düz üçün Brighton'da belə bir maraqı fakt var ki, hazır 20 komanda arasında heç vaxt liderliyi yüksəlmək yeganə komanda Brighton'da. Yəni, 19 komanda müəyyən vaxtlarda lider olub, amma heç vaxt yenə qismət olmadı. Amma qazda sonda vurulan qola səsən, onların bir xal qazanını düşünmək, onların Neil Mopey əla qol vurdu, əqiqətən. Və o prinsipiallıq tam yüksək həddə idi. Wilfred Zaha qol vurdu, sevindi və Neil Mopey'in vurduğu qol sevindi də sanki bir Zaha cavab oldu. Bu cəhətdə maraqlı. Sosial mediada bu hype partlayışı oldu belə deyək və turun bağlanış maçıları qədər çox maraqlı oldu, açılış maçları kimi. Bu qədər. Əlbəttə ki, Manchester United-də məğlubətli qeyd etmək lazımdır ki, Aston Villaya 12 ildə məğlub olmurdu qırmızı şeytanlar və Old Trafford-da yenə 0-1 hesabı ilə 12 ildə belə olduğu kimi yenə minimal hesabla məğlub oldular. Bu dəfə yeganə qolun müəllifi Courtney House oldu. 12 ildə əvvəl isə yeganə qolun müəllifi Gabriel Agbonlahor olmuşdu. Amma biz əlbəttə ki, əvvəlcə bu maçdan başlamırıq. Çempionluğa namizəd komandaların oyundan başlayacaq. Stamford Bridge-də Chelsea Manchester City-ni qəbul etdi Sərdar. Bu tura qədər Chelsea məğlub olmamışdı. Mövsümə məğlubiyyətlə başlayan Manchester City Tottenham uduzmuşdu yadımızdadır. Və bu komandalar əlbəttə ki, Çempionlar Liqasının finalında da üzə gəlmişdi. Və bu dəfə üstün olan tərəf Pep Guardiola olan komandası oldu. Yeganə qolun müəllifi də Gabriel Jesus oldu. Nəhayət ki, Thomas Tuchel üzərində, yəni Premier Ligada istər də son dövrlərdə Guardiola qələbə qazanmağı bacara bildi, amma oyuna baxsaq, yəni hesab heç də təsadüfü deyildi. Əksinə, Manchester City bir neçə epizodda, hətta ilk hissədə demək olar ki, City heç bir şans yaratmadı. Düz ikinci isə Chelsea komandası sadəcə olaraq topa sahib olmada rəqibindən üstün oldu və Romelu Lukaku'nun fərdi ustalığı isə sayəsində bir epizod da
Chelsea komandası kazandı, o da qapıya qeyri-dəqiq zərbə alındı. Belə ümumi götürsək, təbii ki, Manchester City yəni, total futbolu sanki 2011-ci ilin Barcelonası xatırlatdı. Həmin dövrdə də Barcelona Chelsea ilə oynayanda belə üstünlüyü qazanmışdı. Yəni, düzdür, Chelsea komandasında nisbətən yorğunluq da görünürdü, çünki çox çətin qarşılaşmalarda çıxmışı ötən turda düzdür. Tottenham'ı asanlıqla məğlub etməsinə baxmayaraq, yenə də London derbisi idi. Yəni, bu oyunda da ilk hissə tamamilə Manchester City'nin üstünlüyü şəraitindəki keçdi ki, yəni, ikinci hissə başlayarkən də yəni Gabriel Jesus'un bu qolu, xüsusən mən Bernardo Silva'nın oyununu yüksək səviyyədə adlandırardım. Yəni, oyunun ən yaxşısı idi Bernardo Silva. Hətta son dəqiqələrə yaxın, yəni topa saxlamada, yəni komandasına müəyyən vaxt qazanmaqda, hətta müdafiənin sol cinahına qədər bu futbolçu gəlmiş. Hətta Jack Grealish'in də fəallığı göz önündə idi. Çünki Jack Grealish ikili mübarizədə demək olar ki, Chelsea müdafiəçilərinin əməlli başlı baş ağrı yaratmışdı. Daha sonra bir epizod da var idi ki, yəni Thiago Silva inanılmazı çıxartdı. Yəni, o epizodda da Thiago Silva'nın fərdi hal-hazırda göstərir, bu epizodda əla oyun nümayiş elətdirdi. Ümumi götürsək, yəni Chelsea komandası nisbətən əlbəttə ki, yəni çempionluq uğrunda mübarizə apalan komandalarda müəyyən vaxtlarda enişdə olacaq, müəyyən yüksəliş də olacaq. Yəni Chelsea komandası deməzdim bu eniş oldu, sadəcə bəlkə də bu məşqçiyə bir dərs xarakterində bir oyun idi. Çünki Chelsea komandası sanki meydanda daha rahat olan tərəfə idi, hər an geri dönüş eləyə biləcək səviyyədə görünürdü, amma bunu bacara bilmədi. Halbuki, yəni Pep Guardiola hər zaman yəni çətinliyi yaradan komandalardan biri məhz Chelsea-dir. Hətta Guardiola'nın ən çox məğlub eləyən komandalardan biri də yəni Premier Liga dövründə Chelsea-dir. Yəni finalı da buna misal göstərmək olar, amma ümumi baxsaq, həqiqətən bu mövsüm Premier Liga elə bir səviyyəyə gəlib çatıb ki, heç bir turda asan rəqib yoxdur. Yəni Southampton komandası ötən tur City ilə xal aldı, amma hal-hazırda yəni Manchester City-nin oynadığı oyun isə göz qabağımda idi. Debütant hətta Brentford'un hal-hazırda ki 6 tur ərzində göstərdiyi nəticələrə baxırıq, yəni möhtəşəmdir. Yəni böyük komandalara qarşı da 4 tur. Əfəsənlə davam eləyək. Guardiola və Tuchel 10-cu dəfə idi ki, üzə gəldilər və ümumi hesab hal-hazırda məşqlər arasında 5-4 Guardiola'nın xeyrinədir. Bir oyunda heçə qeyd almışdı. Sən oyun haqqında nə deyə bilərsən? Sərdarın deyilən demək olar ki, qatılıram. Bütün nüanslara toxunda. Bernardo ilə bərabər mən Rodri'nə qeyd eləmək istəyirəm. Xüsusilə ilk istəyirə bu futbolçu. Chelsea'nin orta xət üçlüsü Kante Kovacic və Jorginho arasında olan əkşizumat çıxmaq səbəbləri də belə deyək Chelsea'nin. Onun qarşısını aldı. Belə deyək, orta xətdə çox fəal oyunun top kəsməklərlə nəzərə alınıb. City oyunda əslində çox ultra pressinglə başladı və belə deyək, City-nin ön xətti tamamilə artıq dominantlıq idi və ön xətti Chelsea müdafiəçilərini pressinglə saxlayırdı. Buna səbəb var Mendy, bir neçə dəfə uzun toplardan istifadə etdi hücuma çıxmaq üçün. Düzdür, bir-iki epizodda Werner və Lukaku əks hücuma çıxa bildilər, amma effektiv olmadı. Ümumi baxanda isə xüsusən də o orta xəttə verilən ötürmələrin qarşısını kəsdir Rodri, bu baxımdan bildirmək istəyirəm. Bernardo məsələsi vardı, Bernardo da meydan hər yerində idi bu futbolçu və haqlı olaraq da düzdür, bəzi mənbələri əsasən Rodri man of the match seçildi, amma məncə elə Bernardo həqiqətən də City karyerasının ən yaxşı oyunlarından birini oynadı. Və haqq etdikləri qələbə qazandılar və belə deyim, yaxşı, keyfiyyətli bir üzüm sonra olsaydı, bəlkə fərqli qələbə qazana bilərdilər. Bir nüansı nəzərə çatdıram. Buraxılan qoldan sonra Tuchel Kante ilə Havertz dəyişikliyini etdi və bu da orta xəttdə olan o agresivliyi azaltdı və ondan sonra City birinci epizod yaratdı. Əslində, belə deyək, Chelsea uğurla müdafiə olunur City qarşısında. Deməzdik ki, ciddi epizodlar verdi. Yox, bir epizod var idi, Rezun epizodu, bir inki sənin sonunda, o istisna. Chelsea ciddi epizod verməmişdi City-yə. Bu məsələ də var. Sanki Anfield ən zaman müdafiə olunmuşdursa ikinci hissədə. Eyni tərzi müdafiə olunurlar, amma bu da City-dir. Yara bildi Jesus'un qoluna. Bu qolda da Cancelo da fəal idi, yerə gəlmişdi. O zərbə vurmuşdu. Hələ ayağına məhsul ötürmək yazıldı. Bəli, o sayılı. Və maraqlı ki, City Liverpoolla birlikdə bu mövsüm standart vəziyyətdə ən çox fərqlənən komandadır. Bu qolla da çatdı. Düzdür, tam standart vəziyyət demək olmur. Ötürməklə başladılar, amma nəticə olaraq epizodun başlaması güncdən zərbə olmuşdu. Və City haqlı olaraq qələbə qazandı və çempion yarışında olduğuna, yarışa qayıtdı. Həm də elə bir tur oldu ki, bütün rəqibləri xal itirdi, məğlub oldu.
Liverpool kaldırdı və bir belə deyək karlı çıxa bildi bu. Bəli, 90 dəqiqə ərzində City sanki bir yox bir neçə qələbə qazandı. Və növbəti turda Anfield yollandı. Sanki 6 xallıq bir oyun. 6 bəlkə 9 xallıq oynayırdı. Çünki çox bu oyunda məğlub olsalar qopa bilərdilər. Üstünə Paris səfəri, Anfield səfəri və psixoloji cəhətdən üstünlüyə keçirdilər və növbəti turda Anfield gəlirlər. Və Anfield onların ötən son mövsümdə qazandığı qələbə də onlar üçün bir növ ola bilər. Çünki illərlə qələbə qazana bilmirdilər bu stadionda. Parisə də uduzdular da. Parisə uduzdular amma açıq danışaq. Yəni bir epizod var idi. Sterling və Bernardo Silva idi. Bernardo Silva inanılmaz. Hər ikisi topu tirə vurdular. Yəni Bernardo Silva düzdür bu oyunun qəhrəmanı olsa da, yəni dünənki oyunda yəni heç də belə deyim o çox şanssız vəziyyət oldu. Çox yaxın məsafədən topu qapıya yollaya bilmədi. Düzdür bu futboldur. Çox belə hadisələr baş verir, amma dünən Manchester City yorğun idi, daha doğrusu Manchester City yorğun idi Paris Saint-Germain qarşısında. Yəni topa sahib olma baxımından, yəni Manchester City çox üstün idi, amma bu statistika sadəcə olaraq belə deyim, yəni yaxşı da başlamışdı meydana, amma onu yəni yadda qalan bir epizod olmadı ki, yəni bir neçə epizod olmadı ki, deyək ki, City-nin bu epizodlarda bəxti gətirmədi. Bəxti gətirdiyi bir epizod oldu ki, mənə görə Kevin De Bruyne orada çox sərt bir giriş eləmiş rəqibinə qarşı. Təmiz qırmızı vərəqi olan epizodda sarı vərəqi aldı, amma ümumi götürsə, yəni Manchester City sanki PSG, yəni Chelsea-dən fərqli olaraq düzdür. Hücum xətti də PSG-nin çox üst səviyyədədir, amma Messi də vurmadı. Guardiola komandasına. Maraqlı ki, yəni Manchester Guardiola komandasına ən çox gol vuranlardan biri də Messi. Digər gol vuran da İdrisa Gueye. Vaxtı ilə Everton'da oynayır. Evet, yəni Firmino və bələd bir. O da City-yə bələd bir komandadır. Yəni Mohamed Salah, Jamie Vardy və daha sonra Lionel Messi də adını bu siyahıya yazdırdı. Amma əlbəttə ki, mənə görə turun oyunu, yəni növbəti tur olacaq. Guardiola bu dəfə nə edəcək? Bu maraqlıdır. Çünki Anfield-da, yəni Liverpool-la oyunda yəni əsas hadisələr məhz orada cərəyan edəcək. Çempionlar Liqasından sıra düşmüşkən Chelsea-nin də oyunu bu gündür. Turin-də Juventus-la oynayacaqlar. Nə fikirləşirsən bu oyun haqqında? Açıq deyim, Chelsea düz favorit göstərir. Çünki Juventus-da 1-0 itkiləri var. Səhv edilmirsə, Kiyaz oynamayacaq. Hətta Dybala-nın ciddi zədəsi var. Ciddi zədəsi var və Juventus-da mövsümə əslindən çox yaxşı başlanan bir İtaliyada, amma Çempionlar Liqası tam fərqli bir turnirdir. Açıq deyim, daxili çempionatların Avrokubokları müqayisə eləmək tam uzlaşma bir-birinə. Az öncə qeyd etdi, Bernardo Silva Premier Liqada super oynayır, amma Çempionlar Liqasında nəyi vura bilmir. Eynisi ötən turlarda Lingard'dan başlayınca, Young Boys'dan maçda anti-qəhrəmandı, amma Western maçda komandası qələbə qazandırdı. Bu futboldur, bu hər şey var. Hər şey var, amma düşünürəm ki, Chelsea son çempion kimi gəlir Juventus səfərinə. İlk turda düzdür, Juventus nisbətən daha çətin qələbə qazandılar. Juventus malumunu asanla məğlub etdi ilk hissədə. Chelsea də rahat qələbə qazanmadı mən yəni. Çətin qələbə qazandı və hətta Lukaku faktoru öz rolunu oynadı. Düz orada da xal itirə bilərdi Chelsea. Qapanan komandla bunu ötən verişdə qeyd etdi. Yara bildilər amma bir iki epizod da vermişlər açıq Zenitə. Düzdür, bugün də əslində elə qrupa çıxıb ki, həm City, həm də Chelsea asanla qrupdan çıxacaqlar. Yəni, belə deyək, elə bir dövrdür ki, artıq onların daxil çempionatları fikirləşdiyi bir dövrdür. Yəni, Avrokubok elə bir düşdüyə qrupa əsasən nəyəcəksə ki, çəkməyəcəklər deyər. Ola bilər bugün Chelsea məğlub olsun, ola bilər dünənki City məğlub olduğu kimi. Amma yəni, bu o demək deyil ki, bu komandada bu problem var. Yəni, düzdür, məğlub olduğun halda problemlər gözə çarpır, amma bu komandanın belə deyək, sırf mənfili, negativini yazılmamalıdır. Özür düşünürəm. Ələk bu qədər. Keçək digər oyuna. Chelsea-Manchester City komandaları haqqında kifayət qədər danışdıq. Manchester City Chelsea-nin üstələdi və Chelsea ilk dəfə mövsümdə məğlub oldu. Digər maraqlı görüşdə əlbəttə ki, paytaxt Londonda idi. Sərdar Arsenal və Tottenham Hotspur komandaların üzə gəldilər. Arsenaldan ardıcıl 3-cü qələbə, Tottenhamdan ardıcıl 3-cü məğlubiyyət. Yəni, Arsenal demək olar ki, məsələni ilk hissədəcə həll etdi. Harry Kane-in yenə də inamsız oyunu diqqətləri cəlb etdi. Xüsusilə buraxılan 3-cü topda hətta orada 2 qat səhvi var idi. Harry Kane hal-hazırda doğrudan da olduğu komandada doğrudan da özünü yaxşı hiss eləmək. Oyun vaxtında dedin ki, sadəcə sanki havalanıb, yəni havadadır bu futbolçu. Yəni, özünü sanki meydana... Əlbəttə ki, yəqin ki, müəyyən məsələlər oldu ki, yəni Kane o qədər də xoşluqla bu komandada qalmadı. Sərdar, belə sual verim də sənə. Arsenalda nə dəyişdi ki, Arsenal birdən-birə ardıcıl 3 qələbə qazandı? Norwich City, Burnley və Tottenham. Bu, sırf rəqiblərlə əlaqəli olan bir şeydir. Ya doğrudan da Arsenal, sən düşünürsən ki, bir azarkeş kimi artıq Arteta yolunu tapıb qələbə qazanmağa?
Biz Tərlan, bu azarkeşler arasında bu iki yere bölünür bu düşünceler. Yani hem Arteta'nın komandada yani möhkəmlənebilmesi düzdür. Arteta mənə görə kifayet kadar pul xərclədi yani komandanın formalaşdırılması için. Yani xüsusən bu derbədə xüsusi anlar oldu ki, yani xüsusi dəyərlər oldu ki, bunlar heç vaxt, yani zaman değişti, oyuncular değişti ya. Ama değişmeyen bir Tottenham kaldı ki, yani Arsenal her zaman onu məğlub eləməyi yaxşı bacarır. Məncə bu da ölçü olmamalıdır. Ama oyuna baktığıda ise, xüsusən ilk isə Arsenal'ın oyununa baktığıda, yani mən bir Arsenal azarkeşi kimi həzz aldım. Həqiqətən düzdür bu. Rəqibi də həzz alırdı, xüsusən, tribunadaydı. Əlbəttə, özü də maraqlı ki, Spotify şirkətinin rəhbəri məhz Daniel Ek'lə oradaydı. Çünki o da hələ də komandanı almaq retro formadaydı. Yani, sanki o Arsenal bir növ o ruhu yaşatdı. Yəni o qələbə. Oyan da məs Tiran deyir ki, Amri kimi sevindi. Yəni o çatışma bir Arsenal Wenger idi. Bir sağ o Wenger'imiz yox idi bizim orada, amma qalan o bu hava. Artıq da içinə Wenger girmişdi. Sevinç, əla bir fon var idi. Fon, inanılmaz idi. Yəni Arsenal hər oyunu bu səviyyədə keçəcək. Sanki bir növ heyət formalaşdı. Ben White'ın oyunu qeyd eləmək lazımdır. 3 episodda Harry Kane'in karşısında inanılmaz keçirdi. Tomiyasun'un oyunu, yani Salzınaq'da həqiqətən Arsenal'da bütün yani topların demək olar ki Salzınaq'da onsuz da problem yox idi. Kane'in digər müdafiədə isə Gabriel idi. Yani o da Arsenal'da. Hücum xətti də Saka, Aubameyang, hətta Odegaard'ın da oyunu qeyd eləmək lazımdır. Emil Smith-Rowe komandanın gənc Saka, Bukayo Saka, yani üçüncü golda o da. Yani bu artık komandanın ruhundan bir. Karşıda mən Əkbərə də bayağı dedim, 6 oyun var ki, yani Arsenal bu oyundaki kimi yani öz enerjisini sərf eləsə, yani müəyyən uğur qazana bilər. Çünki rəqiblərin də bir-biriylə qarşılaşmaları var. Yani oyun olaraq Arsenal demək olar ki, dominantlıq edir. Hətta ikinci qolu qeyd eləmək lazımdır ki, yəni bu sevinci də ikonik sevincdir. Yəni Thierry Henry'nin, yəni onun da meydanı. Thierry Henry'ni xatırlatdı bu qol sevinci ilə. Və əksizum, klassik Arsenal qolu idi bu. Əksizum, bəli, bir toxunuşun ötürmələrlə hər zaman Wenger dövründə də bunu görmüşük və bunu çox gözəl icra etdilər bu qol vurularkən. Mən ümid edirəm ki, yəni bu komanda isim bir növ geri dönüş üçün siqnal olsun. Çünki həqiqətən Arsenal azarkeşləri qələbəyə azdı. Yəni uğura azdı. Son illərdə, yəni son 2015-ci ildə sadəcə Leicester-lə mübarizə apardıq. Yəni sona qədər Arsenal düzdür, sonda çox geri düşdü Leicester City-dən. Onda da Tottenham komandası. Onda Leicester'ın əsas rəqibi Tottenham idi. Və o Stamford Bridge'deki 2-2 hesablı qeydə. Eden Hazard mövsüm ərzində qol vurmadı. Amma həmin mövsümdə Leicester'i 2 dəfə məğlub eləyən məhz Arsenal oldu. Biri son dəqiqədə Welbeck'in qolu və bir də Leicester'ın o mövsümdə məğlub edə bilmədi. Tək komanda Arsenal oldu. Yanlış xatırlamam. Hər köynə məğlub olmuşum. Sən fikirlərin kövrək danışdın. Retrolara gedir. Retro yaşadı. Yəni bu qədər mən ümid edirəm ki, yəni növbəti qələbələrdə sırf bu oyunun ən azı, yəni əzmkarlığını digər oyunlarda da görmək əlbəttə ki, xoş olardı. Kilminson gol vurdu Sergio Reguilon ötürməsi ilə, lakin nəzər yetirəndə Tottenham oyundan gol vura bilmir. Yəni çox çətinlik çəkir oyundan gol vurmağa. Hətta qələbə qazandıqları maçlarda da biz gördük ki, qollar əsasən standart vəziyyətlərdən sonra vuruldu. Problem nədir? Problem məşqdən, yəni Harry Kane formada deyil, deyil, hücum xəttindən nəsə alınmır, yoxsa sırf buna bağlamaq da düzgün deyil. Derbinə bağlı bir nüansı diqqət çəkmək istəyirəm. Ötən verilişlərin birində bunu qeyd etmişdi. Arsenal əgər Burnley məğlub edəcəyi halda Tottenham onsuz da Chelsea ilə qarşılaşır. Ağır təqvim var qarşısında və üç xal yerdə girsə Arsenal bu stimul ola bilər. Arsenal həqiqətən bu stimuldan yararlandı. Az öncə qeyd etdim. Əslində təqvim də normallaşdı Arsenal üçün. Ardıcıl düz Brentford məğlub oldu. Ondan sonra City, Chelsea, dalbadal faciələr yaşadı. Amma bir qələbə lazım idi Arsenalda. Belə başa düşürəm ki, komanda dirsəsin. Tom Yarsu amelin qeyd eləmək. Bu futbolsuz start heyətinin olandan bəri Arsenal qələbə qazanır. Və çox da yaxşı. Erizi Aaron Ramsey. Tom Yarsu çox təəccüblənmişdi. Hələ Tom Yarsu yox, Tommy deyirdi ona. Və sağ cinahdakı oyunu ən çox meydanda ən çox topa toxunan futbolçu idi 67 dəfə və ən çox ikili mübarizədən qalib ayrılan oyunçu idi 5 dəfə. Yəni Tomiyasu ilə Ramsdale qeyd eləməsin. Hər iki futbolçu hissli idi və bu hisslərini meydana töşə bilirlər. Ramsdale'in fantastik seviyyə var idi 3-1-dən sonra. Bəlkə orada Tottenham döndərə bilərdi bəlkə, amma əla oynadı həqiqətən də o qapısı.
Və Tottenham məsələsinə gəlincə, Tottenham düzdür, deməzdim ki, asan oyunlar keçirmişdi orada. İki tur qələbə qazandılar. Pragmatik oyunla qələbə qazandılar. City üzərinə qələbə gəldilər. Wolverhampton və Watford, Wolverhampton səviyyəsini bilirik. Komanda episodlarda gol vura bilmir. Watford'dakı diyelim üstlən komandadır. Crystal Palace sanki bütün Tottenham problemlərini çox çılpaqlı ilə özür sırpdı və arzulu məğlubiyyətlər yaşayır komanda. Bəlkə Tottenham'da bir qələbə lazımdır. Çıxışa keçsin, amma çətin görünür ki, məsələsi var, heç futbolçu bu dərəcədə formsuz olmuyor. Düzdür, müəyyən dövrlər olur. Bütün London derbilərini uduzdu Tottenham. Demək olar ki, bəli. Crystal Palace, Chelsea. Halbuki ki, Arsenal ən çox gol vurdu komandaydı onun, amma düz bir episod oldu top dirəkdən, dirəyə yaladı. Belə, o episodu fərqlənsəydilər, bəlkə nəsə olardı. Sizin Arsenal ilk hissədə hər şey etmişim görünür. Sadəcə Tottenham erkən gol vursaydı, bəlkə nəsə olardı ikinci hissədə, amma onu da eləyə bilmədilər. Çünki daha əvvəllər belə bir şeylər olub. London derbilərində xüsusən Emirates-də iki maçı xatırlamaq istəyirəm. 2-0 Arsenalın önündə olduğu maçda Lamela'nın Rabona qolu var idi, amma yekunda Arsenal qələbə qazandı. 2-1. 2-12 Emirates-də keçirilmiş derbi. Bu stadionda 2011-ci ildə 12-ci üstündə 2-0-dan gəlmişdi Tottenham. 3-2 qalib gəlmişdi. Bir də 4-4 maçı Sərdəsən xatırlayırsan 4-2-dən. 4-2. 2010-cu ildə ilk dəfə məğlub etmişdi 16 oyundan sonra. Ondan sonra ümumiyyətlə Tottenham ən ağır, belə deyək, Tottenham üçün ən ağır olma səfərdir. Düz Etihadda qələbə qazanır, Anfield-da zaman-zaman qələbə qazanır, amma Emirates-də bacarmırlar. Bu sanki Sərdarla qeyd etdik ki, bəzi şeylər sıx dəyişmir. Bu da bunlardan biridir. Andre faktorunu qeyd edərdim, həqiqətən də futbolçunun çox ikonik oldu həqiqətən. Aubameyang-ın vurduğu qolla sanki Arsenal-da keçdikləri üçün, o gol, daha doğrusu o gol sevinci Arsenal-da keçdikləri üçün sanki keçmişi xatırlatdı və bu gənc uşaqlara qeyd eləmək istəyirəm, Smith-Rowe olsun, Saka olsun, ümumiyyətlə, Aubameyang da pis oynamadı açıqdır. Amma mənim üçün, mənə görə oyunun ən yaxşı oyuncusu. Əksicimin təşkil olmasında da Gary Neville da oyundan sonra onu çox təriflədi, dedi, sanki mən Aubameyang'ın Arsenal'da xoşbəxt olmadığını düşündüm, amma bu oyundan sonra göstərdi ki, yəni hələ də mən buradayım. Əks sözləri də Harry Kane-ə ünvanladı. Kane artıq həqiqətən. Qətiyyən, bəli, özünü artıq Tottenham'da heç xoşbəxt hiss eləmir və bu oyunundan da hiss olunur, üzünə baxanda da hiss olunur. Bir başla zərbəsi var idi maçın gedişatında, ona da fərqlənmək mümkün olmadı. Üçüncü qolda da sanki qeyd elədiyi ki, meydanda deyildi. Topu itirdi, geriyə qayıtdı ki, səhvini düzəldi, top alsın, yenə yıxıldı orada, Bukayo Saka qol vurdu. Yəni artıq ötən mövsümün həm bombardir, həm də məhsulda ötürmələr baxımdan birinci olan Harry Kane bu mövsümdə hələ qol vura bilməyib. 6-4 keçmiş. Və Arsenal Tottenham barəsində həm də onu qeyd etmək lazımdır. Bayaq da qeyd elədik. İki oyundur ki, Emirates stadionunda bu derbi keçirilir və hər ikisində Arsenal qələbə qazandı. Ondan əvvəlki seriyada isə Tottenhamın haradasa hegemonluğu var idi ki, Arsenal son iki oyunda rəqibini üstələyir. Bunu da vurgulamaq lazımdır. Hal-hazırda turnir cədvəlinə nəzər salanda lider Liverpooldur. İstərdim Liverpooldan danışaq, Əkbər. Çətin oyun olacağı yəqin ki, sən də gözləyirdin. Çünki Thomas Frank'ın komandası Brentford mövsümə də yaxşı başlamaqla, yəni bizə nümayiş etdirdi ki, onlar asan-asan, yəni aşağı düşməyəcək, geri qayıtmayacaqlar və kifayət qədər güclü bir kollektivi də bənzəyir və hal-hazırda biz bunu görürük. Arsenala ilk turda qalib gəldilər. Yeganə məğlubiyyət Brighton'la oyunda oldu. O da Leandro Trossard son dəqiqədə fərqləndi. Və Liverpool'a qarşıda bax belə bir dirəniş gördü sözün əsl mənasında Brentford'dan. Baxımlı oyun oldu, hətta Brentford'un vurduğu ilk qol tamamilə ev tapşırıq idi ki, qol vurmağa müvəffəq oldular. Rəngli qarşılaşma oldu, Diogo Jota yenə başla qol vurdu. Yəni, bu geri dönüşlər oyunda hər iki komanda isə. Hər dəfə də bunu reallaşdırır Diogo Jota. Muhammed Salah 100-cü qolunu vurdu Premier Liqada Liverpool forması ilə və buyur söz səndə. 3-3. 3-3, bəli. Brentford son 2 ildə Premier Liqaya qalxmağa layiq olan komandaların biridir. Leeds United Premier Liqa yüksələrindən sonra Championship-i sırf bu komanda görə izləyirdi. Məsələ deyim ki, bu dəqiqə Championship-i izləməyə bir stimulum yoxdur Brentford qalxdıqdan sonra. Və çox maraqlı komandaydı. Bunu dəfələrlə qeyd etmişdim və yuxarı liqa qalxanda da ilk turda ispat eləmişlər arzından maçda. Yaxşı oynamışlar və komanda belə deyə məğlub olduğu oyunda belə Brighton'a məğlub olduğu oyunda bir ilk hissədə çox dominant oynamışdı. Episodlar sağa sola xərcləmiş. Bu oyunda da Liverpool oyunda yeni şəkəsər idi. Nəyə toxunmaq istəyirəm? Mən ilk növbədə qapıdan başlamaq istəyirəm Brentford baxımından. Brentford David Ryan qeyd edərəm. Amma səhvi var idi buraxılan bir topda. Curtis Jones, yəni uzaq məsafədən çox qüvvətli zərbə indirsə də, düşünürəm ki, o topu qaytarmalı idi. Yox, fikrimcə, rikoşet getdi ona görə.
Ama yaxın küncü, qoruduğu küncü getirdi. Məncə kifayət qədər çox keyfiyyətli qapsolunu qeyd etmək istəyirəm. İlk turdan az qalıb bu qapçı hər tur, hər həftə həqiqətən turun seyirlərindən birini edir. Bu oyunda da 11 long ball'dan istifadə, uzun toplardan istifadə etmişdi. Bu arada ikinci qolu xüsusunda Brentford'un ikinci qolu qeyd edirdim. O episodu başına David Ryan özü oldu. Həm bu qapçı həm əla qurtarışları edir. Həm top oyunu çox güzə daxil edir, həm də komandasının belə deyil, qələbəsində belə ümumi baxımdan yaşında komandasının qələbəsindən böyük pay sahibinin biri ilə Ryan özüydü. Hətta 3-3 olarkən də bir-iki episodda səhvələrindən sonra da Thomas Ryan'ın Klopp'un birinin baxışı var idi. O episodda da Raya əla oynamışdı və ümumi baxımda Brentford'un vurduğu ilk gol standart vəziyyətdən oldu. Belə bu gol idi. İtan Pinok fərqləndi. Çox gözəl ev tapışıq idi. 3-2 ileri keçəndən sonra inanılmaz. Baxın, bu gol deyil, bu Liverpool goldu. Bu Jota'nın goldu. Liverpool'la bağlı bir şey qeyd eləmək istəyirəm. Henderson indi pas verən. Bəli, oraya gəlirdi məndə. Liverpool ötən illərə baxanda sırf orta xətt oyuncusundan bu dəqiqə əla bir fayda alır, verimliyi alır. Az qala hər oyunda Liverpoolun orta xəttə oyunu sonra məhsulu örtülməyinə də qolla yadda qaldı. Məsəl üçün, Curtis Jones bu oyunu ən yaxşı edir Liverpool tərəfdə və qol da vurdu. Bir neçə episoddan yadda qaldı. Məsələ, belə deyək, qol, sırf qolları da edir. Oyuncunun keyfiyyəti nəzərə almaq lazımdır. Hər belə zədələrindən sonra Liverpool azar keçilərini qayğı götürmüş üçün nə olacaq? Amma Curtis Jones... Ya, belə bir oyuncudur bu Harvey Elliott. Yəni, çox istəklə başlamışdı, açıq deyək, çox istəklə başlamışdı və nəsə ümidlənmişdi azar keçilər, amma onu itirdiyən sonra bir növ, yenə mi Liverpool zədələrdən izləyəcək? Nəsə kifayət qədər alternativi var Liverpoolun. Və açıq deyə, belə deyək də, Liverpool mövsüm ərzində orta xəyat oyuncuların, orta xəyatın gücləndirməklə bağlı, belə gücləndirməklə belə deyək, bir sıra transfer adı seçirdi, üstünə Yubez Bistumanı qeyd edilərdim. Tam bir klopluq oyuncu deyirlər, işləy olduğu yuna görə, amma belə görünür ki, komanda... Keita var, məsələn. Və hər bir futbolcuna fayda var. Dünəndə Curtis Jones fantastik oynadı. 4 qolda iştirak etdi. 2 məhsulda örtürmək yanında qalış Curtis Jones və həqiqətən də əla formada bu futbolcu. Və onun sayəsində Liverpool sanki qasırdıqları episodlarını bir növ qasırdıqları episodu əsasə xal itirmədi komanda normal şəraitdə. Amma itirmir. Amma bir məsələni qeyd edeyim. Bu Brentford'dan bağlı yenidən. Brentford'un Ivan Toney'nə Mbomu qeyd edərdim. Bu futbolcular ilk turda Arsenal maçında da uzun toplardan istifadə edirlər. Sanki Toney topu hava marasının qaynı var ya Ivan Toney və Mbomon episodu çevirməyə çalışır və kifayət qədər doğrulu olurlar. Bir-iki episodda da Matibin boş qabını çıxartdığı episodda episodu başlayan Toney idi, zərbən vuran Mbomon idi. Çox həla oynadı bu iki futbolcu, amma düzdür, heç bir qol vurmadı. Pontus Janssen da qapı xəttindən top çıxardı Brentfordun həyətində. Bəli, ilk salan episodunu qeyd edirəm. Bir də Liverpoolla bağlı nəyə qeyd eləmək istəyərdim. Buraxılan qollardakı çoxlar Aleksandr Arnold qınır, amma Aleksandr Arnold cəhanda Brentford futbolcu üç futbolcu öngəlirlər. Sanki orta xəyat oyuncusunun bu problemidir. Düzgün bölgü yoxdur komandada və bunu dünən də gördük. Porto nəması buraxılan qolda da sanki Cogamiz tək qaldı. Vandaynadək ara baxır, çox maraqlıdır. Çox zəif çəkdirmiş Brentfordun oyunu. Bu qol deyirəm, məsəl üçün. Burada, baxın, müdafiəçilər düzgün bölüşdürmür mövqələrini və baxın, 3 futbolcu Arnold'un üzərinə təzyiq edir və Arnold da hündürboy futbolcu olmadığına görə normal olaraq... Yan etfərbəndi, alınan futbolcu. Ümumiyyətlə, çox yaxşı komandadır Brentford və sübut edirlər ki, qalacaqlar siqnalını verə bilər. Onluğa girəcəklər hətta mənim fikrimcə. Təbii ki. Düzgün, belə deyək, gücü bölüşdürsələr, bəli. Ciddi bir eniş olmasa. Burada Salah qol vurmağa borcluydu amma. Burada mas qayıtdı Brentford tərəfə. 3-2-də, yəni burada bir fırsat bitirir. Ivan Toney hətta 4-cü topu vurdu Brentfordun. Amma sayılmadı. Amma maçın ən yaxşılarından biri. Sərdar, sənə davam edək, sən nə düşünürsən bu oyun haqqında? Sən nələri vurgulamaq istəyərsən? Bayaq Əkbər çox gözəl vurguladı. Artıq Liverpool komandası yarım müdafiə xəttindən o istədiyi məhsuldarlığı ala bilir. Bunu məncə ötən mövsümdən edirdi. Çünki Wijnaldum'un, yəni çempionatın ilk turlarında yeri görünürdü. Çünki Wijnaldum hər zaman mərkəzdən o açar ötürmələri ilə yadda qalırdı. Asist olurdu bəzən. Həmin başlatdığı hücum qolla da tamamlana bilir. Hətta bunu Hollandiya millisində də bu funksiyanı yerinə yetirir. Orada daha hücum meyli oynayır. Bəli, Hollandiya. Ona görə daha məhsuldar olur. Yəni, ümumi götürsək, Liverpool komandası ötən mövsümlər mənfi cəhətlərindən biri. Yəni, Liverpoola qol vurmaq çox çətin olurdu. Düzdür, ötən mövsüm başa düşülən idi müdafiə xəttində. Ciddi itkilər var. Müdafiədə oynayırlar. Bu mövsüm sanki Joe Gomez, yəni... Sanki Van Dijk bir növ biraz tamamlamağında çətinliyi çəkir. Yəni, Liverpool komandası qol buraxmağa daha
meyilli olur. Çünkü bu mövsüm yani Thomas Frank'ın komandası 3-cü komanda oldu ki, yəni Liverpool'a 3 gol vurmağı bacardı. Biri ötən mövsümdə Leeds komandasıydı, Manchester City idi və daha sonra isə Leeds məğlub olmuşdu amma 3-də. 3 gol vurmasında məğlub olmuşdu. Amma Bradford mənə görə qeyd elədiyim kimi Tərlan bir çox komandada hal-hazırda yaxşı vəziyyətdədir. Mənə də Newcastle, Leeds, Norwich City, Newcastle bu siyahıya qataram. Yəni bu komandalardan daha yaxşı səviyyədədir Bradford komandası. Təbii ki, o daha kollektivlidir. Yəni ligada qalmağına mənə görə qalacaq, amma hansı yeri tutacaq? Hətta məncə onluqda olacaq Bradford. Yəni mənə elə gəlir. Yəni mən hətta onu Avropa kuboklarında da görmək istəyirəm. Dəyişiklik olmasa, böyük bir yəni katastrofik bir eniş olmasa Bradford'u mən onluqda görürəm. Bir məsələni qeyd eləmək istəyirəm bu yeni qalxan debutantlarla bağlı. Deməli Brentford dediyin kimi Avropa kubokuna ya da onluğa düşsə, Avropa kubokuna belə qazansa tarix yazacaq, amma daha əvvəllər biz bunu Sheffield United'dən gördük. Yüksək səviyyədə oynadılar, növbəti deyib getdilər aşağı. Bournemouth da pis deyil. Bournemouth da yaxşıydı ama Burnley de yaxşı başladı ama o stabilliyini qorumuşdu. Yəni Premier Liqada şonda içində müqabiliyyət oldu. Leeds'in özü de əslində keçən 59-u alıyordu, en çox alıyordu komandaları. Ama bu rekord Ipswich'da ona məxsus. 2001-ci ildə Liqa qalxan komanda 66 alıyordu. Rekorddur bu və az qalsın komanda çempiona qalsın yollansın. Ama Avropa Liqasına yollandılar sonra UEFA Kubokudan da. Və son turda əldən verdilər Çempionlar Liqası biletini. Leeds'lə Liverpool'la mübarizədə. O vaxt Leeds. West Ham da Çempionlar Liqasına getməyə çox yaxın idi ötən mövsümdə. West Ham onu gətirə bilmədi. Hətta Chelsea komandası mənə görə o oyun 3-1 olan oyun, yəni 3-0-dan 3-1 oldu sanki oyun. Yəni o oyun yəni West Ham'ı buradan biraz daha uzaqlaşdırdı. Çempionlar Liqası oyundan da danışaq. Əkbər, dünən inamlı qələbə qazandı. Şov göstərdilər. Son 3 mövsümdə 14 gol vurub sanki. Firmino dubl elədi, həmçinin Salah fərqləndi, Salah yenə davam edir və ən çox qol vurur. Son 3 oyunda Porto'ya qarşı Çempionlar Liqası turnirində Liverpool 14 top vurub, cəmi 2 top buraxıb. 3 oyunda 14 top vurublar Porto'ya. Dözü Drago da. Son maraqlıydı. Açıq deyim ki, Porto'dan belə oyun gözləmirdim. Ötən illərə baxanda Liverpool ötən illərdəki kimi dominant görünmürdü mövsüm nəzərdə tutan təbii ki. Və Porto'da ötən illərə baxan daha dirənişli komanda kimi təsir bağışır. Amma Liverpool ilə çox asan qələbə qazandı. Az öncə qeyd etdim, episod yaratmaq baxımından olsun. Səhvlər çox idi Porto'da. Qapçının qeyd edildi. Ümumiyyətlə, qapçı çox səhvlər yol verdi. Liverpool bu oyunda Jota bəlkə təkcə 5 qol özü vura bilərdi. Bir neçə episod qaçırdı. Biz onu Salah'ı qeyd edirik Premier Liqada. Salah dünən çox yaxşı idi. Amma Jota 5-6 episodu xərclədi belə deyək. Ən azı 3 real qol vəziyyətini qola çevirəmədi bu futbolçu. Öz vətənində idi amma. Ex komandasına qarşı oyunda yer gəlmişdir. Burada Curtis Jones'u yenə qeyd etmə. Bu futbolçu nə qədər tərəfəsi yazdı. Filmin onda haqqını verir. Oyuna girdi və 2 gol vurdu. Jota eləmədiyin belə deyək. Çox qısa müddətdədir. Çox bəyli və 4-cü gol çox belə deyək kuriyoz alandı. Orada müdafiəçinin qapısı arasında anlaşmanı qeyd edirdim. Bərbad idi həqiqətən komanda. Amma bu oyunda da Curtis Johnson və Henderson da bir neçə episodda komandasına hücuma çıxartıb. Hücumlarını qurulmasına böyük pay sahib oldu. Asist edə bilərdi, qol da vura bilərdi. Səhvimiz 400-cü oyunu idi Liverpool niyyətində. Burada da Milner'in ötürməsini qeyd edirdi. Əla alanda həqiqətən. Amma burada da müdafiəçinin qapısı arasında anlaşılmazlıq var. Porto'nun qapısını, səhvimiz ötən mövsüm Marchezin qoyulurdu. Argentinanın qapısı olmalıdır. Zədələ olduğuna görə Diogo Costa qapını qoruyurdu və o da bərbad bir şəkildə komandasının məğlubiyyətinə səbəb oldu. Salah da Samuel Eton keçdi. Çatdı, Salah çatdı Etona və sırada Drogo var. 13 gol fərq var, amma yenə də Salahın yaşına baxsaq çata bilər. Premier Liqada 4 goldan sonra Muhammed Salah Drogo'dan keçdi. Maaşında artırılmasını istəyir. Həftəsində 500-600 layiqdir mi səncə? Salah ən çox tənqid edilənə bir özümü idim sosial şəbəkələrdə. Çox gol qaçırırdı mən artıq. Çox gol qaçırırdı və amma son yeni mövsüm gələndə həqiqətən də faydalı, çox yüksək səviyyədədir. Fərqlənir, düzdür, bu dəfə qaçırdıqlarından çox fərqlənir açıq deyə. Düzdür, Brentford namazı çox adam gözündən gətirəcək, amma futbolçunun tək qolunu da vurmur, episod da yaradır və əvvəl kimi qərarsız deyil hücum xəttində, çox yaxşı oynayır. Və bu da təbii ki, orta xəttin oyunu ilə bağlıdır. Ötən mövsüm belə deyildi əslində. Bir növdə Salah qınamaq da olmaz ötən mövsüm ki, performansını görür. Çünki az öncə qeyd etdiyi Henderson Fabinho müdafiədə oynuyordu. Orta xəttə heç kim yox idi oynamağa. Sırf ötürmə ilə bəli, ötürmə ilə oyuncular yox idi. Henderson, Thiago, Fabinho, bu dəqiq Fabinho ilə qeyd edilirdi. Thiago əslində istənilənini verilmədi. Problem də buradan yaradı. Açıq deyə, ötən mövsüm müdafiətçisi olmadığı üçün Thiago biraz dayaqda oynuyordu. Bu dəfə isə düzdür, tam demir, amma kooperatorsiya istifadə edir futbolçular. Thiago da zədəlidir biraz. Və rotasiyanı gözəl istifadə edir və komandada o orta xəttin aldığı faydanı qeyd eləmək istəyirəm yenə və sırf bunun hesabına Liverpool hələ də irəliləyir. Həm liqada liderdir, həm də
Çempiyonlar Liqasını və növbəti turda həm Çempiyonlar Liqasını həm də liqada onu ağır oyun gözləyir. Sevmədiyimiz Atletico və son Manchester City belə deyək. Təqdimata etdiyimiz oyun Manchester City. Bəli, Çempiyonlar Liqasında bugün Manchester United'ın da oyunu var, hansı ki Young Boys'a məğlub oldu ötən turda, yəni ilk turda Çempiyonlar Liqasında. Həmçinin də Premier Liqada ilk dəfə Ole Gunnar Solskjaer'in rəhbərliyi ilə bu mövsümdə Manchester United məğlub oldu. Özdə Old Trafford'da kimə 12 il məğlub olmadı Aston Villa'ya. Sərdar, sənlə başlayaq. Oyun ərzində bəzi oyunçular var idi ki, yəni ümumiyyətlə meydanda yox idilər. Onlardan biri Paul Pogba idi. Yəni çox zəif oynayırdı. Həm də maçın gedişatında Mason Greenwood haradan gəldi demək olar ki, vururdu, zərbələr endirirdi. Yəni, baxırsan ki, heç buradan zərbə vurulmalı bir mövqe deyil, amma özünə güvənərək zərbə endirir. Bu, əslində, yaxşı xüsusiyyətdir hücumçu üçün. Yəni ki, özünə güvənir, daima zərbə endirmək istəyir, amma hər yerdən də yox da. Yəni, bir episod var idi, Bruno Fernandes tamamilə boş idi. Bir qədər penalti nöqtəsinin üzərində tamamilə boş dayanmışdı. Özü zərbə endirdi və fərqlənmək də mümkün olmadı. Olduqca əsəbləşmişdi Bruno Fernandes və Bruno Fernandes özü penalti qaçırdı maçın sonunda. Kariyasında ilk dəfə idi ki, penaltini dəyərləndirə bilmədi. Hətta qapı çərçivəsində top getmədi. Bu da yəqin Cristiano Ronaldo'nun təzyiqindən oldu. Çoxu belə deyir. Bəzi Martinez'in təzyiqi idi. Başqa nələri qeyd etmək olar? Və iki itki oldu. Luke Shaw da zədələndi, Harry Maguire da zədələndi. Belə bir United'ın biz təqvimi liridə, oktyabr, noyabr, hansı komandalarla üzrə gedəcək. Olar ki, bütün top 6-lı komandalarla üzrə gələcək, üstə gələcək Çempionlar Liqası və həmin oyunların əksəriyyətində Harry Maguire olmayacaq. Luke Shaw da hal-hazırda zədələndi, bilinmir nə vaxt qayıdacaq. Bambisaka da bugün oynamayacaq. Hətta dörtlü müdafiənin 3 əsas oyuncusu bugün Villarreal qarşı oynamayacaq. Qırmızı vərəq aldığına görə Aaron Bambisaka, Luke Shaw zədələndi, Harry Maguire da yoxdur. Diogo Dalo, Alex Telles oynaya bilər, Victor Lindelof oynayacaq, böyük ehtimal Erik Bay da düzdür, var amma bizim xrustaldan olduğuna görə. Sevmədiyi Villarreal komandasına qarşı. Əslində, Aston Villa ilə oyununa götürsə, yəni Manchester United-də müsbət olan tərəf məhz David De Gea idi. Yəni, De Gea bir daha sübut elədi ki, yəni hələ də bu komandadadır. Yəni, son o qrandlarda məhz biri köhnələrdə məhz De Gea qalıb. Üstəl, o, yəni, mənə görə Premier Liqada ən güclü nə Ederson, nə də Alisson Becker, yəni De Gea-da olduğu refleks o qapçıda yoxdur. Biraz Ramsdale də var, yəni o da gənc qapçıda əlbəttə ki, Aaron Ramsdale, yəni İngiltərə milisinin ehtiyat qapçısı. Yəni David De Gea bu oyunda 2-3 epizod oldu ki, həqiqətən mükəmməl oynadı. Hətta bir epizodda Harry Maguire-ın geriyə ötürməsi yanlışlıqla ayrıldı və həmin epizodda da ayıq sayıqlığı sayəsində o qolun qarşısını ala bildi. Amma ümumi götürsək, yəni Manchester United-də qeyd edilmiş ki, yəni Greenwood-da o əminlik olmasına baxmayaraq, yəni o qədər də yoxdur. Ötürmə də vermək var. Əlbəttə ki. Yəni gənc, xüsusən bu gənc, Bruno Fernandes-in burada etirazım var. Çünki artıq Manchester United-də bir növ bu reaksiyanın olması da sevindirici amildir komandada. Çünki komandanın məqsədi var. Yəni bu mövsüm Manchester United-in məqsədi 3-lük, 4-lükdir. Yəni United-in bu mövsümün sadəcə bir məqsədi var ki, çünki Solskjaer-in istədilən hər şərait yaradıldı və əlinə də istədiyi məncə heyət verildi. Jadon Sancho, Rafael Varane, Cristiano Ronaldo hətta qayıtdı artıq. Yəni Manchester United-in bu mövsümü titulsuz başa vurmaq kimi bir, belə deyək də, lüksü olmamalı. Yəni Manchester United-in heç bir bəhanə olmadı, amma heç bir çərçivəyə sığmır. Sığmır. Yəni Solskjaer-in bu heyəti, bu təzyiqi qaldıracaqmı? Düzdür, soyuqqanlı insandır. Yəni emosiyalarında məğlub olanda da, qalib gələndə də medianın əlaqələri, yəni onun hal-hazırda bu qədər, yəni düzü tənqid olunur, amma o qədər olunmamasının ən səbəbi, yəni bu məşqçinin soğukqanlığıdır, amma ümumi oyun baxımından keçirsə, digər oyunlarda, yəni West Ham komandasının oyundakı əzimkarlığından bu oyun Manchester United-də görə bilmədi. Bu oyunda bəxti gətirdi, bu oyunda isə heç gətirmədi. Yəni, söhbət sırf penaltidən gedir. Bir həftə ərzində, yəni komandada drama yaşadı. Yəni, Cavani-nin ehtiyatda başlaması, yəni Paul Pogba-nın ümumiyyətlə bu oyunda demək olar ki, heç nəyə yadda qalmaq. Son iki oyunu, yəni o 7 asistindən sonra, yəni Pogba-nın da müəyyən qədər oyununda eniş var. Yəni son dəqiqələrdə qeyd elədiyim ki, mənə görə də Ronaldo-nun, yəni belə deyək, hər komandada olduğu, ştatmı
Yani belki de komandalar Ronaldo olmasaydı Bruno penaltisini heç vaxt belə Bruno Fernandes heç vaxt bu səviyyə. Heç vaxt vurmadığı kimi vurdu. Yani topa yaxınlaşması güzel hesablanan bir zərbə. Sanki yani Fernandes o qapıya yaxınlaşarkən yani bir qətiyyət var. Mən də hər zaman Fernandes'in o istədiyi şəkildə onu ona ters şəkildə bir penalti vuruşu var küncə yerinə. Yani heç onu xas olmayan şəkildə yani ayağının üstü ilə o səviyyədə vurması yani bir qədər təsir edici göründü, amma düzdür, yenə deyirəm, son 4 gün, 5 gündə 2 Old Trafford'da məğlubiyyət aldı. Belə deyək, artıq son 5-10 dəfə işte məğlub olma. Yani o da düz. Young Boys Liga Kubokunda West Ham'a. West Ham'a o oyunu qurban verməyini başa düşmək olar, amma bu oyunlarda məğlubiyyəti məncə artıq o Sulşer'in o simpatiyasını artıq məncə artıq xərər yetirir. Çünki artıq bu heyət artıq nəticə istəyir. Təbii ki, azarkeşlər də nəticə istəyir. United azarkeşləri o nəticəyə azdılar. Çünki Premier Liga dövrünün hegemon komandası olur. Yəni açıq etiraf eləmək lazımdır ki, yəni bir çox komandanın qazanmadığı qədər, yəni Manchester United Premier Liga-nı qazanıb. Yəqin ki, bu geri dönüşünü yəni Sulşer də başa düşür. Bugün Villarreal-la oyunda göstərməlidir. Yəni sözünə, qətiyyətinə əməl etməz. Çünki o məğlub olandan sonra 12 xal dedi, qazanacağam. Yəni bugün yəni əlindəki düzdür. Müdafiə xətti demək olar ki, yoxdur, amma yenə də bu Manchester United-də həm bir növ o revanşı ala bilər Villarreal komandasından Avroliqanın. Yəni bu oyunda məncə qələbə qazanmağa borcludur. Müdafiədə çox ciddi itkilər var. Yəni hətta Villarreal da mövsümə çox onlar da Real bərabərliklə qolsuz bərabərliklə. Yaxşı oynayırlar ancaq. 7 oyundur ki, heç-heç bir qələbə var. Ancaq heç-heç meyilli bir komanda. Əkbər, belə bir sual verim də sənə. Səncə, yəni Chelsea'nin və Manchester City'nin necə də Liverpool'un oyuna baxanda haradasa bir oyun tərzi görürsən də. Yəni, hər bir komandanın özünə xas oyun tərzi var və hər məşqinin də C planında olması, heç olmasa A və B planları var. Manchester United'ın oyuna baxanda sən bunları görürsən mi? Oyun tərzi görürsən. Manchester United'da xas. İndi önəmi yoxdur Ferguson dövründə necə oynayıb komanda. Yəni o ayrıcalıqdır. Bax, indi Manchester United'da xas oyun tərzi deyə biləcək bir oyun görürsən mi? Və yaxud da A məşqidə A və B planı nədir səncə? Ümumiyyətlə, var mı? Komanda oyunu ilə baxanda ilk təsir onda yaranır ki, komanda fərdi futbol oynayır. Fərdi oyuncuların çoxluğuna görə. Amma ötən mövsüm bir şey qeyd eləmək istəyirəm. Fernandesin ətrafında komanda birləşmişdi. Və Manchester'da bir dönem elə bir sürət yığıldı ki, ötən mövsümün gedişində səhifəmizdə mart-april aylarıydı və düşünürdüm ki, bu komanda çempion qarşısında olsa neyin yerdir? Çox əla bir səviyyə çıxmışlar, amma indi onu görmürük. Komanda bayaq Greenwood'u qeyd edərdik. Düzdür, o çox episod qaçırdı. Mövsümə əla başlamışdı baxmayaraq ki, fərdi ustalığı, fərdi oyuncuların çoxluğundan bağlı bir dönem və bir tərəfdən də artıq komanda deməzdim plansız oynayışlaşır və çünki ötən mövsüm də sırf o... Ya, komanda necə qol vurmaq istəyir? Qapanan komanda da Aston Villadır. Yəni, məlum məsələdir ki, Old Trafford'da Manchester United'a qarşı əsasən müdafiə olunacaq və üçlü müdafiə də onsuz da Ezri Konsa, Tyron Mings, Courtney House, Axel Tuanzin və müqavilə ilə Manchester United'a məxsus deyə bu oyunda oynaya bilməzdi. Onsuz da Chelsea qarşısında bərbad oynamışdı Axel Tuanzin. Belə deyək də. Qol elə Courtney House vurdu. Penaltini də o elədi. Cavani başla zərbə indirdi. Courtney House-un əlində top dəydi və penalti təyin olundu. Penaltini də Bruno Fernandes qola çevirə bilmədi. Mənim şəxsən fikrimcə, yəni əgər zədəli deyilsə, əgər bu futbolçu cəzalı deyilsə, Edinson Cavani hər oyun oynamalı. Hər oyun. Ronaldo var, yoxdur oynamalı. Yeganə striker odur. Yəni hücumu sırf mərkəz hücumçudur və belə bir oyunçu ilə daima Manchester United uğur qazanır. Yəni hansı dövrünə getsək daima mərkəz hücumçu olub. Yəni, o ikili hücum xəttidir, Ronaldo yanında, Cavani. Məncə, o tutmayacaq. O sırf Liverpool hücumçusu oynayan hər zaman Liverpool komandası olub. Amma United-də sırf o strike City-də belə oynayır. Və nəticə də qazanır. Amma United-də heç vaxt belə bir şey olmadı. Tarixinə də baxsaq, Ruud van Nistelrooy, Robin van Persie, Dimitar Berbatov. Dimitar Berbatov. Hər zaman United-də. Amma bir müddət oldu, yəni Rooney, Ronaldo və Tevez üçlüyü var idi. Orada da Rooney sırf mərkəz hücumçusu kimi oynayırdı məncə və pis davranırdı. Amma halbuki taran tipli hücumçu. Bircə o dövrü istisnada hardasa onunla nəticə gördü Manchester'da. Ondan əvvəlki dövrlərə baxsaq, yəni Cole olub, Sheringham olub, York olub, bunlar hamısı yəni mən tip
tipli oyuncular oldu. Bir mesela qeyd eləmək istəyirəm. Məncə komanda yenə öz oyun üslubunu burma üzərinə qurmalıdı. Bugün Aston Villa oyunda çox yaxşı oynadı bu futbolçu və amma üzərində sanki artıq təzyiq var. Komandada Ronaldo var. Məsələ odur. Komandada artıq bunu bir dəfə də qeyd eləmişəm. Ronaldo'nun gəlişi komanda bir müsbət bir mənfi tərəfə yanaşa bilər. Müsbət tərəfi odur ki gənc oyunculara baxımından inkişaf ola bilər. Biz onu hər yerdə görmürük. Amma bu dəqiqə komanda çox fərdi oynayır və Ronaldo daxil olmağın ümumiyyətlə istər Greenwood, istər Pogba bayaq qeyd elədi. Əslində 7 asist qeyd elədi çox, amma Leeds-in oyunu sizin olmaqla heç biri asist xarakterli asist xarakterli asist deyil. Asist xarakterli asistlər 4-dü. Asist xarakteri asistlər deyildi, bunu ötən verişdə qeyd eləmişdim. Bu dəfə də yəni Pogba sanki bu cür səviyyəyə qayıtdı. Deməzdim gözlənirdi. Çox yaxşı başlamışdı, amma yenə deyə ittibatlı oyunda. Topsuz oyunda zəifdi Pogba. Bəli, belə deyək. Amma məncə komandada problem Ronaldo'dur. Belə fikirləşirəm. Amma yəni pis başlamadı. Pis başlamadı, amma deməzdim pis başladı. Sadəcə ötən mövsüm, belə Samsun almışsan sən, heyətini gücləndirmişsən Ronaldo niyə? Samsun əslində sarjını alıblar. Amma sağda elə ki oynamaq ona nəsib olmuyor. Nəyə görə? Çünki Mason Greenwood var. Mason Greenwood var, amma bir deyər tərəfdən sanki bu oyunda sırf qapanan komandalara qarşı yəni dribbling keyfiyyəti daha üstün olan futbolçulara ehtiyac var. O da Rashford'da var, o da elə ki yoxdur, amma başqalara başlayayım. Yəni Sancho da o ikili qısa epizodlarda daha yaxşı oynaya bilən futbolçudur. Düzdür, Əkbər öz şəxsi fikrini bildirir, amma mənə görə Ronaldo'nun özünün qayıtması, yəni Premier Liga üçün böyük üstünlükdir. Hətta fikirləşmirəm ki, Fernandes üzərində çox da təzyiq yaradar. Hətta o özü də, yəni Fernandes'a o münasibəti, o rahatlığı verir. Çünki Manchester United'də qalıb, daha sonra United'in bir parçası olmaq istəyir. Hətta məşqçilik kariyerasını, bəlkə də planlarını o üzərində qurur. Mənə görə Manchester United'in ən əsas problemi məhz məşqçi problemidir. Razıyam, onunla da razıyam. Conte kimi bir məşqçi olsa, yəni bu komanda tamamilə fərqli səviyyə oynayır. Zidane, Conte gəlsə bu problem zərəcək. Heç də keçən mövsümdür ki, Chelsea'dəki geridir. O heyətdən daha güclü heyətə malikdir United komandası. Onların sanki dəyişikliklərdə də problemi var. Müdaxil edə bilmir oyunları, onunla razıyam. Bəzən geç müdaxil edir, bəzən dəyişikliyi elədir. Young Boys'dan oyunda, Lingard'dan, Ronaldo'nun meydandan aldı, komanda daha geriyə getdi. Amma West Ham'in oyunda biz gördük ki, Jadon Sancho ilə Jesse Lingard'ı meydana bıraxdı və bunun bəhrəsini gördü Jesse Lingard. O da qeyri-stabil idi. Yenə deyirəm, orada bu futbolçuları, yəni bu heyəti qaldıracaq bir məşqçi var ki, yəni qeyd elədiyimiz kimi, birinci namizəd mən Conte deyərəm, yəni bu heyəti. Digəri də, yəni... Deyə bilərik mi, hal-hazırda Ole Gunnar Solskjaer bu mövsümün sonunda, yəni titul qazanmasa gələcək. Tərlan, tituldan da əlavə bu 8 oyunluq period var. Yəni bu oyundan mənə görə istənilən nəticəni almasa... Yox, nəticə, yəni neçə oyunda... Gedirlər, etiqatda qələbə qazanırlar. Yəni, Tottenham səfərdə məğlub edirlər. Amma söhbət titulundan gəlir. Manchester United-də titul lazımdır. Yəqin ki, qalmaz. Sonuncu titulu 2017-ci ilə qazanır. Yəni, söhbət qazanılacaq 3 xaldan getmir. Yəni, 3 xal hər oyunda qazana bilər. Yəni, Aston Villa ödüzdür, sabah gedib, nə bilim, güclü bir rəqibini səfərdə məğlub edə bilər. Heç kimi, neçə oyunda səfərdə ucuzmurlar? Amma buna titul vermirlər, düzdür mü? Təbii ki. Sadəcə rekord kimi yazılan Manchester 29 oyunda, 30 oyunda səfərdə məğlub olmur. Təbii ki. Amma Solskjaerin özünə titul lazımdır. Və həmin o titulu, Liga Kubokunu artıq çıxdıq. Məncə, FA Kubokunda qazanmaq, o qədər də uğursuz qazanmaq. Yalnız 2 Kubok var, biri Premier Liga. Yarım final sindromu var idi Ole Gunnar Solskjaerin. Artıq bunu finalla Villarreal'la bir növ qurdu. Orada da bəli. Orada da məhv oldu. Orada sindromu. United-də yeganə çıxış yolu, yəni 2 major turnirdə, yəni qələbə Solskjaerin qalmasını saxlayır. Biri Çempionlar Liqasıdır. O çox çətin ola biləcək, amma digəri isə sadəcə İngiltərə. Məncə Premier Liqa daha çətin görünür. Heyət buna imkan verirmi? Premier Liqanı qazanmağı təbii ki verir. Heyət məncə imkan verir, amma müdafiə xəttində məncə problemləri var. United hər tur rəqiblərinə epizod verir və qələbə qazandığı oyunlarda belə Manchester belə deyək, sırf qapısısa Dexeyə məsələsini qeyd elədi. Wolverhampton oyunu olsun, çox fantastik oyunda David Dexeyə. Düz orada Van Bissaka'nın boş qabını çıxartdığı epizod da vardı. Manchester United Leeds'in oyunu istisna olmaqla heç bir oyunda artıq qələbə qazandığı oyunda rəqiblərini belə əzə bilməyib. Newcastle'da da var. Newcastle oyunu düzdür, amma açıq deyə orada çox kifayət qədər epizodları verilmişdir. Hər iki onda da hesab bir-bir olmuşdur maçın gedişatı. Bəli, reaksiya verə bilirdi komanda. Bu dəfə Aston Villa açıq deyək, həm Leeds-dən də Newcastle daha keyfiyyətli komandadır. Bunu Stamford Bridge-də ispat eləmişdir. Məğlub olmuşlar düzdə 3-0 hesabında. Aston Villa da Everton'ı məğlub eləyib gəlmişdir. Və maraqlıdır ki, Aston Villa 2 turdu standart vəziyyətdən qovurur.
Everton da masa fəylənir, bu oyunda da fəylənir. Düzdür, bu oyunda Solskjaer oynasa qeyd edir ki, oyundan kənara vəzir fayırdır. Bəzi rakursdan baxanda haqq verməyə olur. Amma həmin o, sırf o cür episoda görə Leicester'ın qolu sayılmamışdı. Məsələ odur. NDD başla zərb edilmişdi və qapanında Harvey Barnes var idi. O qolu sayılmadı. Amma episodun belə deyə, qolun vurulma tərəfini qeyd eləmək istəyirəm. Yaxın üçüncüdən bıraxdı Dexiyə qolu. Halbuki o Watkins Dexiyanın kənarındaydı. Başla zərb elədik ki, yəni gözlənilməz olur. Yəni, ona görə... Məncə orada o futbolçunu tutmaqlarında da problem vardı. Bəli. Yəni ona Aston Villa'nda bir məsələsini qeyd edərdim. Stamford Bridge-dən gəlmiş, 120 dəqiqə oynamışlar Liga Kubokunda, amma heç onu istilətdirmədilər. Sonuna kimi mübarizə apardılar və elə hiss olunur ki, komanda məğlub olmayacaq. O düzdür, həmin rəfədə Chelsea City maçına baxırdım, icmalı izləyərdim United Aston Villa maçını. Gözləmirdim aslında, Aston Villa ən uğursuz komandadır, Manchester United məğlub edə bilmir bu komanda. Məsələ 12 ilə, ümumiyyətlə 20 neçəyə də öz meydanı qalib edə bilir Aston Villa, Manchester United-də. Bu arada Ferguson, yanında səhvəmiz Ron Atkinson'dur. Matçı izleyenler arasında Gareth Southgate ve Steve Clark da var idi. İngiltere ve Şotland Emirlisinin baş məşqçiləri. Çox danışdıq Manchester United, istərdim Leicester'dan danışaq. Leicester Burnley maçında 4 gol vurdu. Jamie Vardy maça damğa vurdu, vaxtımız çox azdı. Bir hafta gol, 2 gol yadı. Klasik Jamie Vardy qolları seyretdik. Mən şu anda içi sevən bir... Max Cornet'e yeni transfer qolu. Çox gözəl bir qola imza attı. Yəni... Burnley komandası, böyük ümidlərim var bu komandaya. Düzdür, istədiyi oyunu göstərir. Ona xas olmayan bir tərz var ki, yəni Burnley komandası müdafiədə daha keyfiyyətli futbol oynayırdı. Amma indi isə sanki o əzimkarlıq qalmayıb. Bu arada Sean Dyche ilə müqavilə də uzandı. Bir növ komanda da 2025-ci ilə. Bəli, psixoloji köməkliyi də eləyə bilər. Amma Burnley'in bir üstün cəhəti var ki, yəni istənilən halda, yəni çətin mövqelərdən çıxa bilir. 2 mövsüm əvvəl United, Arsenal və Leicester növbədə 7 xal qazandı. Bu da komandaya böyük ümidlər verir. O da qış ayları idi. Qış ayları. Üzr istəyirəm Sərdar. Burnley əslində həmişə belə başlayır. Pis başlayır. Amma sonradan yığır. Yanvar, fevral ayları. Bu dəfə fərqliyi nədədir? Yəni, əvvəl top bıraxıb sonra vəziyyəti düzəldirdi. İndi qol vurur, sonra özün xalqdırır. İndi belə deyək də, Burnley həqiqətən futbol oynamağa başlayıb. Açıq deyək. Texniki cəhətdən üstün olan oyuncular gəldi komandaya. Və oradan komanda... White McNeil onsu da var idi. McNeil gəlir. Cornet özü də əla vurdu həqiqətən də mükəmmə fərqləndi. İlk olaydı. Yeri gəlmiş kəndi. Məqələ Lyon'dan gəlir. Bu futbolsanın debüt oyunu qovanlara yüksək bir şeydir komanda üçün. Psikoloji üstündür. Taktikasını dəyişir. Dəyişməlidir. Dəyişməli məcburiyyətindədir. Çünki... Amma yaxşı oyunu daha çox total futbol və istədiyi oyunu. Amma Leicester City-ni də qeyd eləmək lazımdır ki, yəni onlar da Jamie Vardy, Tillemans, yəni amma Leicester City mövsümü zəif başlayıb. Çox zəif başlayıb. Düzdür, qələbələr qazanır, xallar qazanır, amma mövsümü zəif. Biz Norwich-i qeyd edirik. Norwich onsuz gözlənir, Leicester gözlənən deyil açıq deyək. 13-cü də olardı Leicester. Və qələbə qazanmağa çətin seçir bu komanda. Qələbə qazandığı oyunlarda belə layiq olmur qələbə qazanmağa, belə deyək. Wolverhampton'dan elə. Bu da axırda gol olmadı sayılmazlar. Çox təəssüf ki, yəni. Çox təəssüf. Norwich-la maçda da qələbə qazandı. Əla əzimkarlıqla göstərdi. Yəni çox cüzi şəkildə topdan öndə idi. Əziz tamaşaçılar, artıq vaxtımız yekunlaşır. Verilişimiz sona çatmaq üzrədir və mən istərdim turnir cədvəli ilə sizi tanış edeyim. Vəziyyət necə turnir cədvəlində. Liverpool 14 xalla zirvədədir və hal-hazırda digər rəqiblərini bir xal qabaqlayır. 13 xal toplayan bir neçə komanda var ki, bunlar Manchester City, Chelsea, Manchester United, Everton eləcə də Brighton komandasıdır ki, Brighton da hətta lider ola bilərdi Crystal Palace-la maçda xal itirdiyinə görə liderliyə yüksələ bilmədi. Son sıraya nəzər salırıq. Burada Leeds United 18-cidir. 3 xalla Burnley'nin 2 xalı var və 19-cudur. Xal toplaya bilməyən Norwich isə açıq-aşkar sonuncu 20-ci sıradadır və belə görünür ki, Daniel Farke sanki istifaya göndəriləcək ilk məşqçi olacaq. Çox sağ ol Sərdar, çox sağ ol Əkbər. Gəldiniz, yenə də rəng qatdınız verilişə. Mövsüm davam edir, yəni ki, görüşəcəyik. Əziz futbol sevərlər, bugünlük bu qədər. Yenidən görüşmək və eşitilmək ümidi ilə sağ olun, salamat qalın.